Sure-i Bəqərə ayə 133 ta 139. Euzu billahi mineşşeytanirracim. Əm ya kuntum vardüz şühəda şahid İz zamanı ki həzərə hazır oldu Yəqubəl mövt. Yəqub peyğəmbər üçün ölüm. İz zamanı ki qalə dedi, yəni Həzrət Yəqub peyğəmbər dedi, libənihi öz oğlanları üçün ma tə'budunə nəyə tə ibadət eləsiz min bə'di məndən sonra qalu dedilər nə'budu ibadət elərik ilahukə sənin Allahu və ilahə abaikə və atavın Allahına İbrahimə və İsmailə və İshaqə Həzrəti İbrahimin və İsmailin və İshaqın ilahən Allahına vahidən tək bir Allah idi və nəhnu və biz ləhu onun üçün muslimun təslim olmuşuq, müsəlman olmuşuq. Tilkə bu dediyimiz ümmətun ümmət qəd xələt bet həqiqət doldu, geçdi. Ləha onlar üçün ma o zadı ki kəsəbət kəsb eləyiblər və ləkum və sizin üçün ma o zadı ki kəsəbtum siz kəsb eləmsiz və la tüsəlunə və sual olunmasız əmma o zaddan ki kanu onlar vardılar yə'məlun əməl eləyən, iş əncam verən və qalu və dedilər kunu olun hudən Yəhudi əv nəsara ya nəsrani təhtədu hidayət tapasız. Qul de Peyğəmbərim bəlkə milləti İbrahim, Həzrəti İbrahimin milləti hənifən pakizə idi və ma kanə və deyirdi minəl müşrikin, müşriklərdən, kafirlərdən. Qulu dediz amənna billah, iman gətirmişik Allah'a və ma unzilə və o ki nazil elib iləyna bizim üçün və ma və o zadı ki unzilə nazil elib ilə İbrahimə və İsmailə və İshaqə və Yəqubə və Əl-Əsbatə Həzrəti İbrahimə və Həzrəti İsmailə və İshaqə və Həzrəti Yəqubə və Əl-Əsbatə və Yəqubun ovladlarına və ma uhiyə o ki və ma utiyə və o ki əta olunub Musa və İsa, Həzrəti İsa'ya və Həzrəti Musa'ya və ma və o zadı ki utiyən nəbiyyunə verilibdir peyğəmbərlərə min Rəbbihim pərvərdigarlarından la nüfərriqu biz fərqi qoymarıq bəynə əhdin olan arasında minhum onların və nəhnu və biz ləhu onun üçün muslimun, müsəlmanuq, təslim olmuşuq. Fəin pəs əgər amənu iman gətirəsiz bimisli lima aməntüm o ki biz iman gətirmişik behi ona fəqət pəs bi təhqiq ihtədəv hidayətdəsiz və in və əgər təvəlləv rucərdan olasız fə innəmə bundan qeyr deyir hom onlar fi şəqaqin cəngdədlə ya ayrılıqdadla ya küfrədədlə fəsiyəkfikəhumullah pəs tez olar kifayət elər onlar üçün Allah və huvəs səmi'ul əlim və o Allah eşidən və alimdir. Sibqətəllah Allahın rəngi və mən əhsənə və kimdir gözəl minəllah Allahdan sibqə rəhdə və nəhnu və biz ləhu o Allah üçün abidun ibadət elərik. Qul de Peyğəmbərim ətuhaccunənə aya mühaccəlisiz bizlə ya cəng elisiz bizlə fillahi Allaha görə və huvə və o Rəbbuna bizim Allahımız və Rəbbukum və sizin Allahuz və lənə və bizim üçün əmaluna bizim əmalımız və ləkum və sizin üçün əmalukum öz əmaluz və nəhnu və biz Ləhu, yəni Allah üçün muxlisun, xalisuq, xalis müsəlmanıq ya xalis iman gətirmişik. Sədəqəllahul əliyyul əzim.